Serbin Azərbaycanlı ziyalının çalışdığı bu məktəb 1869-cu ildə Progimnaziyaya, 1881-ci ildə həmin ilin noyabrın 8-də İrəvan Müəllimlər Seminariyası fəaliyyətə başladı. Seminariyada müxtəlif millətlərin nümayəndələri ilə yanaşı Azərbaycanlılar da təhsil alırdı. Bu təhsil ocağının Azərbaycan bölməsinə Asund Məhməd Bağır Qazızadə rəhbərliyə edildi. Dərslərinin yüksək səviyyədə keçirilməsi, tədris şəraitinin yaxşılaşdırılması, gənc soydaşlarımızın seminariyaya daha çox cəlb edilməsində İrəvan şəhəri tarixən azərbaycanlıların köklü yaşadığı böyük elm, maarif və mədəniyyət mərkəzlərindən biri kimi şöhrət qazanıb. Çar Rusiyasının işğalından sonra isə bütün potensialını bir tərəfdən dağıdıcı təsirləri aradan qaldırmağa, digər tərəfdən də yeni rus dilli təhsil sayəsində Rusiya və Avropa mədəniyyətinə qovuşmağa səfərbər etdi. İrəvan şəhərində ilk dövlət iki sinifli qəza məktəbi 1832-ci ildə açılıb. 1869-cu ildə progimnaziya, 1881-ci ildə isə 5 sinifli gimnaziya, 1881-ci ildə İrəvan müəllimlər seminariyasının fəaliyyətə başlaması ilə şəhərin yeni tipli ictimai pedagoji mühitinin formalaşmasının təməli qoyuldu. 19-cu əsrin ikinci yarısından etibarən Cənubi Qafqazda maarifçilik hərəkatı geniş vüsət alıb. Regionda dünyavi təhsil verən yeni tipli məktəbin İrəvan müəllimlər seminariyasının açılması da məhz bu vaxtlara təsadüf edir. İrəvan müəllimlər seminariyası deməli mövcud olduq təxminən 40 ilə yaxın bir ərzində xeyli sayda məzunları yetirmişdi və onların içərisində də məşhur azərbaycanlılar vardı. Müəllimlər seminariyasının deməli orada Azərbaycan